Hər gün cəhbədən xoş xəbərlər gəlməkdədir. Dünən də Ali Baş Komandanın 8 kəndin işğaldan azad olunması tweeti bizi daha da ruhlandırdı. Ordumuzun və xalqın döyüş ruhunu yüksəltmək naminə bu videonu maksimum bəyənib paylaşmağınızı xahiş edirəm. Bugünə qədər 4 şəhər, 4 qəsəbə və 200-ə yaxın kənd şanlı ordumuz tərəfindən azad olunub. Azərbaycan ordusu tarix yazır. Erməni və Rusiya mediasının yazdığı məlumata görə artıq ordumuz Şuşa uğrunda döyüşür. Belə bir məqamda məğlub olduğunu görən tülkü xislətli dığalar son çabalarını eləyirlər. Rusiyadan kömək üçün cavab ala bilmədiklərini görüb, indi də onları başqa yolla münaqişəyə cəlb eləmək istəyirlər. Bir neçə gün öncə Ermənistan kütləvi informasiya vasitələri və ermənilərin nəzarətində olan Telegram kanallarında Azərbaycan-Ermənistan sərhədində iki rus hərbiçisinin öldürülməsi ilə bağlı xəbərlər tirajlandı. Ermənilərin bu propagandasına təbii olaraq Rusiya tərəfindən veriləcək reaksiya maraqla gözlənilirdi. Bu reaksiya özünü çox gözlətmədi. Rusiyanın Ermənistandakı səfiri bu məlumatları təksib elədi. Səfirliyin Ermənistan mediasında və sosial şəbəkələrin ermənilərin nəzarətində olan segmentində yayılan bu xəbərlə bağlı açıqlamalarda bildirildi ki, məlumat doğru deyil. Rusiya səfirliyi medianı belə məlumatlarla bağlı diqqətli olmağa çağırdı. Bu arada qeyd eləyək ki, Rusiyanın təksibindən sonra Ermənistan tərəfi yaydığı xəbərləri silməli olub. Təsdiqini tapmayan bu xəbər yalnız Real Tribune Telegram kanalında qalıb. Bununla belə istər-istəməz sual yaranır. Ermənistan tərəfi niyə bu varianta əl atdı? İrəvanın Nikol Paşinyanın Rusiya prezidentinə ünvanladığı məktuba cavab verdikdən sonra belə bir addım atması xüsusi maraq doğurur. Xatırladaq ki, oktyabrın 31-də Ermənistanın başnaziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinə yardım üçün müraciət edib. Hərbi əməliyyatların Ermənistan sərhədinə yaxınlaşdığını, ölkə ərazisinə müdaxilə faktının qeydə alındığını iddia edən Paşinyan yardım istəməsini Ermənistan və Rusiya arasında 29 avqust 1997-ci il tarixində imzalanan dostluq, əməkdaşlıq və qarşılıqlı yardım müqaviləsinin ikinci maddəsi ilə əsaslandırıb. Düzdür, müqavilənin ikinci bəndində tərəflərin suverenliyinin qorunması məqsədi ilə əməkdaşlıq, silahlı hücum təhdidi olarsa, öz aralarında məsləhətləşmə, həmçinin köməyin növünü və miqdarını müəyyənləşdirmək məsələləri nəzərdə tutulur. Amma Rusiya Xarici İşlər Nazirliyi Paşinyanın bu məktubuna reallığa uyğun cavab verdi. Nazirliyin açıqlamasında bildirildi ki, toqquşmalar birbaşa Ermənistan ərazisində getdiyi halda Rusiya Ermənistana yardım eləyə bilər. Döyüşlərin isə Ermənistan ərazisində deyil, məhz Azərbaycanın işğal edilmiş ərazilərində getdiyi dəfələrlə vurğulanıb. Rəsmi Bakı Azərbaycan tərəfindən Ermənistan ərazisinə atəş açmadığını, Azərbaycanın Ermənistan ərazisində heç bir hərbi hədəflərinin olmadığını bəyan edib. Dostlar, unutmayın ki, bu videolara ermənilər də baxır və əsasən dislike atanlar onlardır. Video YouTube-dan silinsin deyə şikayət edirlər. Bu cür təxribatların qarşısını almaq üçün like eləyərək bizə dəstək ola bilərsiniz. Görünür, Kremldən müsbət cavab ala bilməyən Nikol Paşinyan hökuməti Rusiyanı Qarabağ münaqişəsinə cəlb eləmək üçün bu varianta əl atıb. Bu məlumatı, yəni iki rus sərhədçisinin güya Azərbaycanın açdığı atəş nəticəsində öldüyü xəbərini yaymaqla Rusiya ictimaiyyətində qəzəb yaratmaq məqsədi güdülüb. Düşünüblər ki, rus əskərinin ölümü həm Rusiya ictimaiyyətində, həm də hakimiyyətdə Ermənistana dəstək göstərilməsi ilə bağlı fikir yarada bilər. Amma Rusiyanın Ermənistandakı səfirliyinin gecikməyən cavabı göstərdi ki, rəsmi İrəvanın cəhdləri əbəsdir. Kreml öz neytrallığını qoruyub saxlamaq fikrindədir.
Onu da deyim ki, bundan öncə də rəsmi Moskva Ermənistanın müraciətinə müsbət cavab verməmişdi. Kreml rəhbəri Vladimir Putin Qarabağda döyüşlər başladığı ilk günlərdə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı çərçivəsində dolayısıyla Ermənistana kömək olmayacağını bəyan eləmişdi. Kreml rəhbəri məsələyə müharibə Ermənistan ərazisində getmir argumenti ilə reaksiya vermişdi. Kremlin Paşinyan hökumətinə olan mənfi münasibəti isə yeni məsələ deyil. Belə ki, George Soros'un və Qərbin rəngli inqilablarının törəməsi hesab olunan Nikol Paşinyan hakimiyyətə gələn kimi anti-Rusiya mövqeyi ilə tanınan Şəffaflıq Beynəlxalq Təşkilatının seçki proqramlarının keçmiş koordinatoru Armen Grigoryanı, Milli Təhlükəsizlik Şurasının, Soros Fondunun İdarə Heyətinin sədri Sasun Xaçaturyanı isə xüsusi istintaq xidmətinin rəhbəri vəzifəsinə gətirməsi Moskvada unudulmayıb. Bundan başqa, Rusiyaya yaxın olan Ermənistan Milli Təhlükəsizlik Xidmətinin rəhbəri Artuk Vanetisyanın vəzifədən uzaqlaşdırılması, Paşinyanın isə Rusiya şirkətlərinin Ermənistandakı törəmə şirkətlərinə qarşı cinayət işi qaldırılmasını da Kreml hələ arxivə atmayıb. Göründüyü kimi, Ermənistanın münaqişənin coğrafiyasını genişləndirməklə bağlı növbəti cəhdi də baş tutmayıb. Ermənistan mediasının və sosial şəbəkə istifadəçilərinin Azərbaycan əleyhinə mənfi rəy yaratmaq cəhdi alınmayıb. Bu mənada Rusiya sərhədçilərinin ölümü ilə bağlı yayılan informasiya yalan, həmçinin manipulyasiya xarakterlidir. Yeri gəlmişkən, Azərbaycanla Ermənistan arasında bir qədər də dəyir desək, işğaldan azad edilən Zəngilan və Qubadlı rayonları ilə sərhəddə Rusiyalı sərhədçilərin yerləşdirilməsini Nikol Paşinyan təsdiqləmişdi. Qeyd eləyək ki, Ermənistanın Türkiyə və İranla sərhədlərində də Rusiya sərhədçiləri keşik çəkir. Belə əziz dostlar, Allah ordumuzu müzəffər eləsin. İnşallah ki, qələbə çox yaxındır. Yaşasın Azərbaycan. Qarabağ Azərbaycandır. Leytenant Qaraşov Məhəmməd İlhamoğlu. Torpaqlarımızın işğaldan azad edilməsi uğrunda gedən döyüşlərdə dəqiq atəşlə düşmənin avtomobil kolonunu məhv edib. Əsgər Sadıqov Məhəmməd Rüfətoğlu. Vətənimizin bütövlüyü uğrunda gedən döyüşlərdə top komandiri kimi düşmənin canlı qüvvəsini və atəş vasitələrini məhv edib. Gizir Əjdərli Sabit Mübarizoğlu. İşğalda olan torpaqlarımızın azadlığı uğrunda gedən döyüşlərdə döyüş maşın komandiri kimi xüsusi fəallıq göstərib, düşmənin canlı qüvvəsini və atəş vasitəsini məhv edib.